Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksudov, bu günləri yenə çox vacib məsələrdən birinə toxunmaq istəyirəm. Biz bu gün gördük ki, ayın 16-sı Azərbaycanın prezidenti İlham Əliyev öz xanımı ilə Cəbrayla ilk dəfə 2-ci Qarabağ döyüşlərindən sonra Cəbrayılımız bizə qayıdandan sonra ora gedmişdi baş çəkməyə. Bəli, acınacaqlı ilə göstərirdi ki, erməni donuzları, bir qeyrətləri bizim Azərbaycan torpağını bu 30-27 ildə öz əllərinə keçirdiyi müddətdə xaincəsə nələr o bizim təbiətin başına, bizim evləri, bizim orada köhnə abləri nə günə qoyublar. İnşallah bunların hamısı tikilər. Ondan sonra Xudafərin körpüsünə getdilər. Doğrudan da mənim xoşuma gəldi. Mən bunu dəyərləndirirəm. Amma bir sualım ortaya çıxır. Buradan üzümü tuturam İlham Əliyev. İlham Əliyev. Doğrudan da özünüz oturdu rolun dalında, Mehriban xanım yanınızda. Haradaydı bəs sizin arxanızda? Onlar da ora getməliydi. Haradaydı bugünkü gün Milli Elmlər Akademiyasının böyüyü şərəfsiz Ramiz Mehdiyev? O gəlməz axı, arvadı ermənidir. Haradaydı bugünkü gün Qafqaz Müsəlmanları İdarəsinin böyüyü Şeyx Allah Şükür? O gəlib ilk dəfə, nə olsun məscid yoxdur, torpağın üstünə canamazı qoyub ilk dəfə orada o şeyx damaz qılmalıydı. O gəlməzdi. Haradaydı sizin köhnə daxili işlər naziri, köhnələrdən başdırmamalı Ramin Yusufov? Haradaydı sizin o şərəfsiz Azərbaycanı çöktürən Eldar Mahmudov? Haradaydı sizin baş prokuror Dusya oğlu Azərbaycanı bütün darmadağın eləyər Zakir Dusya oğlu Karalov? Haradaydı Nəqliyyat Naziri Ziya Məmmədov? Haradaydı bugünkü günlər Cavid Qurbanovun? Haradaydı sənin bugünkü gün Vilayət Eyvazovun? Haradaydı bugünkü gün sən Ali Məhkəmənin sədri Ramiz Rzayevin? Haradaydı bu günləri dayı? Haradalara deyim, azal o Azərbaycan dilini bilməyən Cahangirin? Bu haradalar çox idi. Haradaydı İlham Əliyev? Onlar gələk sizin kartecin dalında öz bu mamulbatan arvadlarını otuşdurub gəlməliyidirlər. Gəlib orada ilk dəfə, bunlar əgər dövlət rəhbərləri, dəhrəsi bir qurumun böyüdür, gəlib orada Azərbaycanımızın torpağına sizdən sonra addım qoymalıdırlar ki, Azərbaycan torpağı, öz Azərbaycanıma xoş qayıtdın. Bunlar haradaydı? Hə, qoy indi mən deyim haradaydı da. İnşallah çox tezliklə bütün Qarabağımız özümüzə qismət olar. Başlayacaq tikinti, o vaxt bunların hamısı nəinki özlərinə, arvadları birinci gələcəklər tendiri alıb öz qohumlarına verməyə. Bunlar öyrəniblər Azərbaycan pulunu yiyib dağıtmağa. Bunlar öyrəniblər Azərbaycan pulunu talamağa. Tikintilər Qarabağı biz yaradacaq. Biz erməni şərəfsizlərə, biqirətlərə, oğraşlara göstərəcək ki, Qarabağımız qabaqkindən də 10 qat gözəl Qarabağ olacaq. O vaxt peyda olacaq Ramiz Mehdiyevlər, Allah şükürlər, məndən Vilayət Eyvazovlar, Ramiz İzayevlər, onlar, tendir var axı, böyük pullar yatırılacaq ora, gör, nə boyda tikinti, burası onda hamısı peyda olacaq. İlham Əliyev, bu adını çəkdiyim Azərbaycanı talayanlar qurban olsunlar, o Qarabağ özümüzə alındı 27 ildən sonra ora şəhid balalarımızın ruhuna, qurban olsun orada hələ yaraları sağalmayan balalarımızın yaralarına. Qurban olsunlar bugünkü gün o soyuqda vuruşan, indi hal-hazırda səngərdə olan balalara. Qurban olmalıdırlar. Onların bütün varlarını, bütün sərvətlərini, bütün pulları alınıb Qarabağa tikintisinə sərf olunmalıdır. Tendilləri udulmağına yox. Onlar indidən plan hazırlar ki, görəm bu rani mən götürərəm. Biri məndən kommunikasiyanı, biri məndən məktəbi, biri bunu. Bax İlham Əliyev. Onlar gələk, sizin kartecin arxasıca gəlməliydilər, gəlməzlər. Onlara sərf eləmir, onlara Azərbaycanın pulu sərf edir. Qulağınızı açın, eşidin köhnə məmurlar və təzə nazirlər, bir ikisindən başqa şərəfsizlər, yıxdığınız evlər, tikdiyiniz evlər, obyektlər, xaricdəki villalar, həmin 124 min beqeyrət oğraş deputat bir ikisini çıxmağının, hamınızın altı milyonlarla doludur. Bugünkü gün Qarabağı sizin pullarınızdan tikilməlidir. Bugünkü gün Qarabağ sizin pullarınızla yaradılmalıdır.
Bugünkü gün Qarabağda şəhid olanlar, yaralananlar, vuruşanların ailəsi hamısı sizin pullarla təmin olunmalıdır. Bəlkə də adını çəkdiyim nazirlər və adını çəkmədiyim məmurlar sizin pulunuz 3 büdcənin pulundan artıqdır. Bax İlham Əliyev. Onda mən deyirəm ki, doğrudan da sizə halal olsun ki, bu şərəfsizlərin pulunu Qarabağa qaldırdın. Çünki biz o torpağımızı 27 ildən sonra 7 sandı bindi inşallah o bizlər dağına 27 ildən sonra bizim cavan balalarımızın qanı hesabına cavan balalarımızın şəhid oldular şəhidlərin hesabına orada vuruşan bəlkə də bu gün o soyuqda səngərdən kiminsə ciyəri vasparin oldu kiminsə böyük onun fəsadları sonra görəcək bax o balaların hesabına alınan Qarabağ torpağında həmin bizim Azərbaycanda siz 3-cü erməni müharibəsini eləməlisiniz. Həmin o şərəfsiz məmurları çıxardıb onların puluna o balalar adlı çəkdiyim şəhidlərin, yaraların, balaların əziyyətləri yerdə qalmamalıdır. Onların hesabına orada Qarabağımız yaranmalıdır. İnanın onların pulun hesabına bizim tikinti olsa Qarabağda bizim tikinti Dubai'daki tikintilerden yaxşı olar İlham Əliyev. Bax bunu eləsəz, mən onu da deyirəm ki, halal olsun İlham Əliyev. Doğrudan da siz iş gördünüz. Sağ olun.